Ha yok ne İmam Petrov adı düzgün değil. Sana verecektir bizlere. Yok söylüyorsan sen bilemiş. Sen gayri kanunu burada niye verirsen? Sen de bile. Ha? Kardeş bala. Kardeş bala. Ha, necə gedir avtostopla gəzmək desəz, artıq Papaqçı, məşhur dağlar papaqçı. xüsusi Fransız dağlarında istehsal olunmuş papaqlarımız. Ömür dünya. Yaşayıram bu dünyada. Yaşayıram bu dünyada. Neçə ildir məşğulsan? Bir ildir. Qardaşlar bizi gördü. Size de azet veriyor. Həqiqətən Azərbaycanda belə festivalların olması yəni çox təqdirə layiqdir. Söhbət nəsə satılsın, nəsə konsert olsun deyil. İnsanların gəlib bu şəkildə əylənməsi, bu şəkildə uşaqların gəlib otluqlarda belə oynaması özü nəyə desəz dəyər. Hal-hazırda axşam burada konsert də baş verəcək, konsert də olacaq. Olimpiya İdman kompleksində Göyçayın səhv eləmirəmsə, bura Göyçay stadionudur. Bu şəkildə hər tərəfdə stendlər var. Həddən artıq çox böyük bir ərazidə qurulub. Stadionun bütün yan tərəfləri hamısı stendlərdir. Sadəcə çöl tərəflərdə də var stendlər. Stadionun çölündə də uzun park var. Parkın içində stendlər qurulub. Burada da deməli burada da belə bir yerlər var ki, bu da insanların konserti izləmələri üçün qurulan yerlərdir. Bu şəkildə. Nədir adı deməli? Kardeş bala. Qardaş bala. Maşallah. Sayısı qardaş bala. Nadı məmnun bax. Gənclər, səyahət etmək daha gözəldir. Hər kəsə önərirəm, səyahət edin, gəzin, dolanın. Yəni həyatın ən gözəl anlarını gəzmək daha yaxşı. Düz deyilsən, yaşlarından sonra da gəzmək istəyir, amma gənclikdə gəzmək daha gözəldir. Mənə görə insan gənc yaşından gezməlidir. 6 ildir mən bu yollardayam. Yəni həmişə önərirəm ki, gəzin, dolanın. Ya səyahət, yenə səyahət. Əlbəttə. Deməli, gəldi, festival da gördü. Sadəcə konsert zad axşam olacaq, ona qalmağın adı yox. Keyif. Biraz gedək Göyçayın içində gəzək elə belə. Çörək yeyək. Oturaq görək nə tapırıq yeməyə. Burada bahadır. Burada var, prosta bahadır. Gedək çöldə. Gedək çöldə görək nə tapırıq yeyirik. Göyçay stadionu. Bu da Göyçay. Bu da Göyçayda nar festivalı. İnanırsan mən nara aid heç nə görmədim burada. Nara aid nəsə var? Nardan başqa şey var. Bir dənə stenddə nar satırdılar. Всё. Yəni bu adı budursa, Daxtırmaz, heç nə yox. adı budursa bu heç bir şəkildə yəni nara aid. Bir dənə də yerdə nar suyu verirdilər. Başqa heç nə. O da yapılı. O da tıpılıydı. Yəni bunlar nə böyük şeydir ki, sən 2 tonları alıb atıb ortaya atıb cəmaata bir verə bilmirsən. Bir dənə. 2 tonların nə qədər əhəmiyyəti ola bilər? Bu boyda festivala qarşı 2 tonların nə boyda əhəmiyyəti ola bilər? Yəni
Yəni sən o verə bilmirsənsə daha festival demə də denən ki, satış yarmarkası, satış yarmarkası eləmişəm, gəlmə ora. Yəni adı yalandan onlara aid bir şeydir. Sadəcə yəni bu satış şeylərdir. Yarmarka. Və bu şəkildə var, üzlük, sep. Mən getdiyim hər tərəfdən sep zad alıram, amma mən taxa biləcəyim sep. Nəsə mən istədiyim stil yoxdur. Neçə olar? Nə? Ne olar? Sarma. Hə. 5 var, 6 var. Adi qalın sep deyirsən, nə istəyirsən? Gedə bilin soruşun. Ya bu şəkildə. Şuradan bazardan 1 manat həqiqəti alırım. Bugün ən yaxşı burada işləyənlər kafelər. Parkın içində olan kafelər ən yaxşı işləyənlər. Osmanlı macunu. Bir qaqaşımla söhbət eləmiş. Hə? Hanı nara aid? Nara aid nəsə olur? Məzundur. Ha, yox. Ha, məzundur, nara aiddir. Ha, elə biləsə. Oxşadınız. Hə, gəl sən dərsinə. Festivalda əhti zaten. Ha, festivalda əhti. Meraşqı. Səymişdir. Qaqa çay bizi qaqa bizi çay. Qışqı. Nə qışqırsan? Hə? Qışqı. Sən qışqırsan, hayır, narahat ol. Alina. Qaqa paylaşasan. Buraya nerede istəyir? Hər Adın nədir? gəzgin biri. Gəzgin biri sabah sən qoy. Görüm da. Alina. Dəfə bizi çay. Adın nədir? Gəzgin biri yaz, stopda çıxacaq. Yaxşı. Bir dənə nar buradadır. Bu da ən birinci girişdə var idi. Başqa heç bir yerdə yox idi. Boks aparatı var, nə bilim. Ancaq yəni nara aid heç nə. Mən necə bir nar festivalı olduğundan başa düşmədim. Cipsilər, nə bilim. Bu nədir? Paxlava, Türk paxlavası. Bu qədər. Haydi. Türk paxlavası satırlar. Türk paxlavası, Şəki paxlavası. Festivalın nar festivalı. Burada bütün şeylər, saat, əti, qolbaq. Maşallah. Aha nar var. İkinci nar məntəqəsində gördük. Ana. Yoxsa? Ha, yox var. Nədir var bu əjdaha? Var, 2 qutu nar gətirib qoyublar. Sigaret, nə bilim. Su. Həm heç satırlar. Ha, özləri üçün nə varsınlar ya, amma öz çörəyin pulun qazanmalıdır. Yox. Всё, burada tüstü buruyub. Yəni ki, kebab pişirirlər girişdə. Ki, hamının ürəyi istəsin, hamı gəlsin. Uşaqlar, zadlar. Uşaq olan yerdə ümumiyyətcə mən belə şeyi düzgün qəbul eləmirəm. Özə qoyub 6 manata. Bilsən söhbət nədir? Uşaq olan yerdə, bu qədər uşaq girir. İndi ola bilər birinin gücü çatar, birinin gücü çatmaz. Qoy, demirəm, elə. Və tüstüyü vurub, hamısı da ətraflarında uşaqdır. İndi olanı var, olmayanı var. Bəli, söhbət də odur, qoy, satmalısan. Qoymusansa satılmalıdır. Sadəcə qoyursan, heç olmasa qiymətini münasib qoy. 6 manata da yoxdur. Çörək arası 6 manat. Hamı yiyə bilsin, ən azı Adam biri gəlib 3 dənə uşaqla məsələn. 18 manat pul verən deyə ona. Turun pulunu güzən zaman. Yəni fərqi yoxdur. Sən qoy, prosta ucuz qiymətə qoy. Daha o qiymətə yox. Razıyam. Mən səni razıyam. Çoxdur biraz. Həddən artıq bahadır ya. Yəni şişirdilmiş qiymət deyək də yəni. İşte bu şəkildə. Bu da göy çay. Salam. Əlkəri parkı, Göyçay stadionu. Gedə indi biraz Göyçay. Nə tapacağıq buradan? Gedə indi Göyçayın içinə doğru çörək yeyək. Sonra yavaş-yavaş geri dönmək otostopuna başlayaq. Yolun ortası ilə gedirik. Polis 2 dəfə xəbərdarlıq eləyib çıxmışıq, ayırdan girmişik. Düzəlməyəcək daha heç vaxt.
Hara olsun? Göyçaylı. Bu festival nədir bu festival? Bax, gəldik Göyçaya, hə. Festivala gəlmişik də indi biz. Prosta mən narahat etmə görmədim orada. Görmədiniz? Yox. Şey deyəm. Hardaydı? Bildimi, mən getdim, stadiondaydım. Orada narahat nəsə var idi. Ancaq şey, sok zat satırdılar. O soku mən hər tərəfdə görürəm də. İndi deyir konsert zat da olacaq, hə? Adın nədir? Məmmə. Neçə yaşın var? 10. Göyçaylı deyib. Yox, hamısı Göyçaylıdır. Orada nəsə utanırsan, neysən? Hə? Hə, gəl. Hə, gəl, heç nə olmaz. Uzaq başı YouTube-da çıxış eləyəsən. Hə, görürsən, bax. Yaxşı, öpürəm sizi. Allah kömək. Salamat. Yaman, uşağın gülüşü yaman idi. Düz hardasa 45 dəqiqə, 50 dəqiqədir dönərxana axtarırıq, tapa bilmirik. Acından ölürük, dönərxana axtarırıq, axır deyirlər ki, qabaqda olmalıdır. Hələ ki o qabaq, bu qabaq gedirik, tapamırıq. Geldiğim döner. Deyirəm gəlmişim də döner yeməyə. Hayranımız gəlir. Həmin maşını xarab olub ya da var yedi. Bilmirik tam nə olur. Yağdan piyada gedirik. İnarsan bilirsən kəndə piyada gedirik demiyorlar ki. Neçə kilometr gəlmişik. 5 gəlmişik. Bundan sonra 2 qalır. Torumuzu eşidəndə bildim ki, dəyri. Elə o momentdə bir dənə atıldı. Düz yanımızda idi. Piyada keçidindən keçəcəkdik, yaxşı keçmədik. Düz o piyada keçidinin elə. Hə, piyada keçidinin üstündən qayıtdıq dala. Elə o yerdə də oldu indi. O qədər. Göyçayda City Mall var. Göyçay Mall. Makid yoxdur. Həmid havalanır ki, bu necə ola bilər ki, mall Həqiqətən Göyçayda onu qəribə gəldi mənə. Niyə qəribə gəldi? Boşluqda Əməlli mall var. çox şey amma bura çox. Bu da Göyçay mallı. Mən də həqiqətən inanmırdım Göyçayda mal olan da var. Sözləri deyək Həmid müəllim. Və sözlərimi deyirəm ki, Göyçayda mı olduğunu bilmirdim həqiqətən. Maraqlı. Kürdəmirdə yoxdur amma deyəsən. Kürdəmirdə biri özü açıb elə-belə balaca bir yer. 2 mərtəbə balaca Buna da bir şükür deyəm də. Həqiqətən düz supermarket yoxdur. Supermarketə görə mən yeni su almağa, supermarketdə yoxdur. Gedək. Hanı döner? Yerdə. Döner deyil, başqa şey. Kruvasan deyil. Deməli nə tapmışıq? Göyçayda yer altı tapmışıq. Yer altı Göyçayda. Mən Kürdəmirdə görməmişəm, amma görə maraqlı gəldi. Döner deyil, kruvasandır. Kruvasan da satırlar. Əməlli inkişaf eləmişik deyəsən. Keçidin altında rayon. Kruvasanın içinə hər cür çiyələk istəsən çiyələk, banan istəsən, gilas istəsən gilas gibi kəsirlər, ortasına verir, qoyurlar, verirlər elə. Deməli sizin üçün gəldi festivaldan çıxmışıq Nar bazarındayıq. Nar bazarı bu başdan hər tərəf axıra qədər nar bazarıdır. Ancaq nar. Və bu başqa nar yarmarkası gedir. Bu başqa məsələ. Piyada gəlib çatmışıq özə kətdən. Nədir o? Burada da keçdik, başlayırıq otostopa. Burada da keçdik otostop.
Başım güzel. Bu da derin. O çok derin yaşadım ha. Neyse düşeni götürürler mesela. Deməli, hal-hazırda qayıdış yolundayıq, gedirik artıq. Həmid qardaşımız bir çoxlarınız tanıyır, buralıq Göyçayın o daş bazardır, nə bilim nə. Hə, geri qayıtmaq üçün otostop çəkir. Hələ ki, heç bir xərcimiz olmayıb, bir dənə nə xərcimiz? Bir dənə adama dönər yemişik, yox. Yol xərci yox, bir şey yox. 2 manat xərcimiz çıxıb dönər yeməyə, 2.50. Yox, başqa heç nə. Keçmişik bu stilə. Siqnal verən kim, nə bilim. Amma yaxşı deyib, 3-4 dənə maşın saxlayıb, hamısı kənd tərəfə gedir, deyir dönəcək, yayma yeməyəcək. Yorulmuşuq, ikimiz də öldük. Otostopa da gücümüz qalmayıb, yıxıllam ben. Ayaqlarım getmir ya. Səhərdən çıxarıq. Saxlayanlar da deyir ki, bura gedir, buradan dönür. Çəkirsən zala. Deyirəm gəl çəkim, deyir yox istəmirəm. Niyə bu çəkirsən? Niyə? Mən çəkərsən qardaş. Hə? Hə, mən çəkərsən. Olur. Çəkək axsatqalı. Söhbət edirik ya. Hər yer. Allah canını sağ eləsin. Allah köməyin olsun, sağ ol. Nəyə qalmışdıq yolda? Axsatqal aparır. Obstem mi oldu? Baba oldu. Hey yok baba. Salam. Baba kardeş qeyri qanunu burada al ver eləyir. Bax onu çəkil. Salam verir. Götürür. Əməl. Bax qeyri qanunu burada al ver eləyir qardaş. Buranı çək. Ha adı familion deyil. Salam. İvan Petrovic. Ha yok ne İvan Pedro adı düzgün değil. İvan Petrovic. Sana verecek televizyon. Yok söylüyorsan sen bilemiş. Sen qeyri qanunu burada niye al İş verirsən? verensen de bilirler. Ha? İş verensen. Ben deyip kredi getirmeyeyim. Ne yapalım ya? Sağ ol lan. Allah'ım oğlum. Sağ ol. Ha YouTube'da bakarsan o zaman. Hem bu oldu, hem ömdü bu oldu, o ne? Ha bu da. Böyleyeceğim bu. Bu deyici o gözün biriciydi, deyici ben hamıya bir gözle bakarım. Ha. Aşağı düşen konağım oldu. Sağ ol, Allah can sağlığı versin. Allah. Beyefendi derim. Hele adı familion değil. Ne yapıyorsun yine? Ne olar ki indi burada? Ne olacak orada? Ne var? Doğru. Kimsə oynayırdı. Allah ki kimsə oynayırdı. Ha oynayırdı orada. Orada kim etsə pul da yığdı, yaxşı pul verdilər. Pazar içi var ya orada yarım. Gel sen yaparım ona. Gidiyorlar ki kardeş. Yaxşı pul yığdılar. Gider. Ödeyle burada oynadı. Ha vallahi oynayıp sen oynayırdın. Burada meyxana diye bir iç gelme. İzləyicilər də baxsın da. Değil şahit. De meyxanada. Ha, hiç Hayır yok. ezelimden gelir. Görsen. Ömür dünya. Yaşayıram bu dünyada. Yaşayıram bu dünyada. Ne isteyip ne könlüm. Özüm bakıp özüm yaşayıram bu dünyada. Yasınmıram, yağlamıram. Kanun bilip özüm yaşayıram bu dünyada. Mərfət götürüb, qanadah götürüb yaşayıram bu dünyada. Sağ ol ay şair. Allah köməyin Gördü. olsun. Bak mənə kimi qoyma ağıldı o da. Ay o maşallah yo super. Çox sağ ol. Necə gedir avtostopla gəzmək desəz, artıq gün batımındayıq və gəlmişik əsas İpək yolunda gözləyirik, hələ avtostop çəkirik. Bundan sonra Həmid Bakıya, mən də Kürdəmirə gedirəm. Kesişmemiz yok, kesişmemiz yok. Axır ki mən gəldim, çatdım. Axır ki mən gəlib çatdım Kürdəmirdəyəm. Körpünün üstündəyəm. İki dənə qardaş cavan uşaq götürdü bizi, Bakıya gedirdilər. Məni düşürtdülər Kürdəmirdə, sağ olsunlar. Pulsuz. Məni düşürtdülər Kürdəmirdə, Bakıya gedirdilər. Həmid də onlarla çıxdı, getdi Bakıya. Deməli videomuz bu qədər. İzlədiyiniz üçün təşəkkür edirəm. Sizə çıxan xərcimizi də deyək. O pişi bizim bugün 2 nəfərə xərcimiz 5 manat 20 qəpik olub. Ondan başqa heç bir xərcimiz çıxmayıb. 2 nəfərə o pişi
gedib, gəzib gəlməyimiz, festivalda iştirak eləməyimiz, hamısı, hər şey daxil. Yola pul xərcləmədik, ancaq avtostopla getdik və 5 manat 20 qəpik o da dönər yemişdik, ona pul çıxdı, başqa heç nə. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyənib kanala abunə olun.